adın cəhəq olmadı. Her şey yaxşı olar deyirdi. Olmadı ancaq olmadı. Bay bay. Her şey yaxşı olar deyirdi. Bay bay bay. Olmadı ancaq olmadı. Пока что Ay darıxıram, darıxıram hər gecə. Necə dözüm bu əzaba mən necə. Bay bay bay. O getdi, onu yaxşı tanıram, o gəlməz. Mən də xoşbəxt olmaq istəyirdim. Olmadı ancaq olmadı. Bay bay, gitarist Jimmy bizim. Olmadı ancaq olmadı. Всем салют, друзья мои, города Москва с братьями и нашей красавчик гитарист и Алтай красавчик. Dünyamı çok gezip çok dolanmışam, vefalı bir yara aşık olmuşam. Dünyamı çok gezip çok dolanmışam, vefalı bir yara aşık olmuşam. Gecemde, gündüzde, hayalımdadır. Talihim, kismetim, benim ondadır. Gecemde, gündüzde, hayalımdadır. Talihim, kismetim, benim ondadır. Подписчики, с Новым годом! Ты ж человек, смотри. В Азербайджан, Баку, саламлар. Саду Майбекко. Вай, вай, вай. Аки, подписчикам салам передай, да? Салам, салам, подписчикам. Вот брата, подписчикам. Салам алейкум. Всех мой друг Акив поздравляет, друзья мои, с Новым годом. Я махну воротами. Акив поет для вас специально. Gəlməyən birini gözləməymiş. Dikinib yollara hər axşam səhər. Gəlməyən birini gözləməymiş. Bir gözəl yar seç toxunmadan. Yanından sadəcə keç toxunmadan. Bir gözəl yar seç toxunmadan. Yanından sadəcə keç toxunmadan. Məhəbbət baxaraq heç toxunmadan. Uzaqdan uzağa izləməymiş. Məhəbbət baxaraq heç toxunmadan. Uzaqdan uzağa izləməymiş. İlk başda xoşbəxtlik bilirdim amma. Məhəbbət sən demə özləməymiş. Скоро выйдет новая песня, короче, друзья мои. Yollara hər axşam səhər. Не надо красть нашу песню. Gəlməyən birini gözləməymiş. Dikilib yollara hər axşam səhər. Gəlməyən birini gözləməymiş. Gitaristə bax, bizim gitaristə. Gözümdən keçib ötən zamanlar. Nə sən beləydin. Мен белейди. Я белейди, не дослар. Да, это хорошая механа сделаем. Бросит в Баку. Ты человек. Механа просто, да? Сахла дешама. Давай один хороший. Ты рехт. Мен белейди. Мен белейди. Мен белейди. Мен белейди. Супер, Маханда, ебало. Я здорово. Механа мейтан ол. Qabiyyət tutun bir dənə deyək, Meyxana meydan oldu. Bir dənə qabiyyət tutun ya. Ay, min patmiş iqlərinə. Nə sən beləydin, nə zaman beləydin.
Ne sen beleydin ne zaman beleydi. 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 Davay kan. Ben bilmiyorum valla. Xoşbaxtarım hələm açılmayıb sən baxtarım hələm bular açılmayıb baxtarım Akif sənin vardı yaxşı vaxtarım namaz dağılırdın imam beləydi namaz dağılırdın imam beləydi nə sən beləydin nə zaman beləydin nə sən beləydin nə zaman beləydin nə yaşayırsan cəlil cavan yaşında Mənə bəllidir qohumun qardaşında Darcistə gəzirsən kefqə başında Sənə də dönənə babam beləydi Sənə də dönənə babam beləydi Nə sən beləydin, nə zaman beləydi Nə sən beləydin, nə zaman beləydi Kömək eləyən əlləri görmüşəm mən Çıxıb gəzib çölləri görmüşəm mən 90-cı illəri görmüşəm mən Özünə hörmət edən zaman Ay, can, ay, can Bak, bu zaman Nə döv, nə də ki zaman beləydi Nə həyat başqa zaman Meyxanalar düşübsən beynübə Hörmət eyləmsən valideynübə Sənin dişalvar tapmısan eynübə Sənin dişalvar tapmısan eynübə Soruşsan bunu bu haçan beləydi Soruşsan bunu bu haçan beləydi Nə sən beləydin, nə zaman Sən getməklə gəlin, burada qal ginən Xahiş edirəm xodundan da al ginən Kör oğlunu, nəvini yarva sal ginən O vaxt at üstə qəhraman beləydi Ay, can, ay, can O vaxt at üstə qəhraman beləydi Nə sən beləydin, nə zaman beləydi Can, ay, can Sən beləydin, nə zaman beləydin Nə sən beləydin, dufli mufli idi Ay, zar, ay, zar, ay, zar, ay, zar Bunlar gəlib məylə deyişməyibdi Bugün bu meydanda görüşməyibdi Oradan bir hərif də deyişməyibdi 1400 il qabaq quran beləydi Ay, zar, ay, zar, ay 1400 il qabaq quran beləydi Nə sən beləydin, nə zaman beləydin Nə sən beləydin Nə sən beləydi, nə zaman beləydi Ax su dağlarında duman Ay, sən, ay, sən, ay, sən Allah sizi xoşbəxt eləsin Allah oğullu qızı olsun Sən, ay, sən Məndə vardı zəhər ilandan bətər Məndə udar vardı zidandan bətər Məndə vardı zəhər ilandan bətər Məndə udar vardı zidandan bətər Məndə də var udar zidandan bətər Məndə də var udar Zəhər ilandan bədər Sən elə özün bilmirsən neyniyirsən Gəlib qazanlarda da qeyniyirsən Gəlib qazanlarda da qeyniyirsən Qardaş hər şeyi əvəz eləyirsən Qardaş hər şeyi əvəz eləyirsən Sizdə zahir var balabandan bədər Sizdə zahir var balabandan bədər Qarın durdurdan bədər Mən də
Məndə vardı zəhər ilandan bətər Məndə vardı udar zidandan bətər Bədə vurmuşam zidandan bətər Zərbədə Əylisin, bilirsən, düzlü söydür Elə deyir ki, valla sözlü söydür Adam var ki, vesmi özlü söydürür Ay, nə var ki, əkib doğandan bətər Ay, zərə, zərə, zərə Məndə zərbə var ki, ilandan bətər Əy, bir ki, kəlmə deyəndə incirsən Ləzəkli meyxanələr istəyir Sakit sən özü və yaman deyirsən Yaman görməmsən yamandan Ay, sən eycən Görməmsən yamandan Yürək bizi ilə alışdırırlar Bunlar məni yaman tanışdırırlar Dəyişməklə məni qızışdırırlar İndi asıl ziyan məqamdan betər Ay, sən eycən Asıl ziyan məqamdan betər Sən girərsən meydana qeyniyəsən Bu səcə saxtıs kimi qeyniyəsən Məqamdan olsan mənə neyniyərsən Məndən sən qorxursan, sıçandan betər Məndən də qorxursan, sıçandan betər Məndə vardı zəhər ilandan betər Məndə udar vardı zidandan betər Məndə udar vardı zidandan betər Məndə vardı zəhər ilandan betər Ən zamanəmiz qalıb bizə pikanə Biz də qalmışıq ki, dəli divanə Tərsinə dövrəyliyir bu zamanə Yaxşı pisi edir yamandan betər Yaxşı pisi edir yamandan betər Məndə vardı ilandan betər Məndə zəhər vardı ilandan betər Yaxşı fikir quranda Ləzzət eləyir yaxşı fikir quranda Aynəsin mənə səhəmə vuranda Başım gizəlləndi ayağa duranda Boyu uzanıb gedir kıranda Xanada fəlsəfi məcüz deyər Dələr durar məylər üzbə üz deyər Cəlli qoysan altı saat söz deyər Çıxış eləyir bu Erdoğandan bədər Ay, canə, canə, canə Ay, canə, nedir canə? Ürə Gör sənə, də dişim dünizə Gəl deyək səninlə sözü yüzünüzə Məndə bir şey ver, verərəm onu sizə Məndə bir şey var, verərəm onu sizə Uçarsınız ayrı pullandan Hər nə deyir, düz deyir Həzi adamdır, bu nə gələn söz deyir Qayb eləyir, bu nə qabandan bedər Bu həqinin vəzifədən babaddır Özünə görürsüz ki, sahtalamaddır Oturmuşam yerim, tural rahatdır Mənə kreslon vardı divandan Tural burayı yanılır Buranı eyləmişsən limandan betər Buranı eyləmişsən limandan betər Ay, can, ay, can Meyxanalar düşdüyübdü ilimə Dostlar zərbə vurmaz mənim kürəymə Dostlar zərbə vurmaz mənim kürəymə Elə vurur ki, qadaş düşür ilimə İndim də var deyil, barabarnam betər Sən meyxanıya yaman çalırsan ki Düz deyirsən tanıyıram bu sakiti Oxuyur Eczə Seyid Zahan Друзья мои, специально для вас был мои братья в Москве, друзья мои. Обязательно я вас их отмечу. Акиф, братья, они самые, которые чувствуют, друзья.
приехали ко мне в студию. Вот тут не мне студию, вот у нас есть красавчик, вот студия. Мы новую песню записываем, да? Будет бомбовый. Да, конечно, ты обещаешь, да? Ну вот, друзья мои, еще я вам адрес скину. Так что, друзья мои, вот Алтайска. Всем хорошего настроения. Попозже мы зайдем, будем продолжение в ресторане. Мы вместе положение закинем, переедете там. А, не забудьте. Смотрю, сколько.